Ukraynada növbəti məntəqəmiz Kiyev vilayətinin Belarus Respublikası ilə sərhəd istiqamətində olan məşhur Çernobıl bölgəsidir. Qeyd edək ki, aprelin 1-nə qədər burada olan Rusiya qoşunları ilə mübarizədə Çernobıl ən həssas bölgələrdən biri olub. Чернобыльская атомная электростанция была оккупирована российскими войсками в течение месяца. Существовал риск повторного взрыва, как это уже было в 1986 году, что привело к радиационной катастрофе. С 1 апреля военные силы Украины освободили Чернобыль, как и другие ранее оккупированные территории Киевской области. Hazırda ətraf radiasiya təsiri altındadır. Hazırda gördüyünüz bu işarə də radiasiyanın olduğunu göstərən işarədir. Hətta ətraf bu yaşıllıq, bu meşəlik də bu səbəbdən qırmızı meşəlik adlanır. Çünki radiasiya səbəbindən burada təbiət ciddi zərər görür. Çernobıl Atom Elektrik Stansiyasının 1986-cı ildə partlayışa məruz qalan həmin korpusun həyətindəyik. Qeyd edildiyi kimi bura sonradan bərpa olunub. Buna baxmayaraq hazırda yenə qeyd edildiyi kimi ətrafda radiasiya əlamətləri hələ də müşahidə olunur. Məhz bu səbəbdən bu ərazidə radiasiya əleyhinə qoruyucu vasitəsiz insanların bir gündən çox qalmasına icazə verilmir. Российские военные захватили более 100 сотрудников атомной электростанции. Находиться здесь большой риск, ведь российские военные заминировали территорию. Кроме того, во время пребывания российских войск здесь горели лесные массивы. Bura Kiyev vilayətinin Belarus Respublikası ilə sərhəd növbəti Pripyat rayonu ərazisidir. Burada atom elektrik stansiyası ərazisi gedir, çünki buranın tam yaxınlığındadır Çernobıl atom elektrik stansiyası. Bura rayon ərazisində hazırda durduğumuz bu ərazi Rusiya silahlı qüvvələrinin demək olar ki, səyyar qərargahı olub. Bu arxamda gördüyünüz ərazi çox salı səngərlərdən ibarətdir. Eyni zamanda ərazi hələ də minalardan tam təmizlənməyib. Gördüyünüz bu işarələr göstərir ki, buradan o tərəfə, yəni bu yol xaricində digər ərazilər, bu işarələrdən burada da var, digər ərazilər hələ ki, minalardan tam təmizlənməmiş ərazidir. С первых дней войны город покинули почти все его жители, остались несколько человек. Один из них Евгений Маркович. Так, во-первых, они в дом ни разу не просились. Вот, не проявляли никакой агрессии. Более того, я первый к ним пошел. Я говорю, вы меня стрелять не будете? Я спросил. Они сказали, заулыбались, сказали, нет, мы стрелять вас не, по вас не будем. Потом они через день-два исчезли, куда-то уехали. Ну, бомбили, мост взрывали, окна повылетали. Вот, в ресторане, в столовой. К домам ходили, вот. Скрывали дома. Вот, а люди же поуезжали. Это да, это было. Что было? Но что, скрывали, что там они делали. Обычно после посещения домов остается всегда, знаете, да. Хлам остается, выброшенный. Как, то есть превращает вещи в хлам, оно вот такое вот все, вот куча мала. Во время съемок наш корреспондент стал свидетелем того, как несколько животных подорвались на мине. В освобожденных районах Киевской области продолжаются работы по разминированию.